Axşamınız xeyir olsun. Ölkə və dünya gündəmi ilə qarşınızdayıq. ARB xəbərin bugün olan əsas buraxılışı başladı. Studiyada Səlminə Ələkbərlidir. Anonslar var. Nazirin təklifi: Uşaqlar mümkün qədər erkən yaşlarda öyrənməyə başlasınlar. Valideynlərin narazılığına səbəb oldu. Hələ balacadılar, hələ oynamaq istəyirlər. Bu yaşda uşağı niyə yoraq? Məsələnin əsil mahiyyəti bəlli oldu. Təhsil naziri Emin müəllimin qeyd etdiyi ki, təhsildə yaşın aşağı endirilməsi təklifi nəyə əsaslanır? Gürcüstan prezidenti Saakaşvilini əff etməyəcəyini açıqladı. Acılıq aksiyasına başlayan ex-dövlət başçısı həbsxanadan xalqına səsləndi. Ukrayna və Gürcüstan arasında soyuq küləklər əsməyə başladı. Ermənistana casusluq edən şəxs həbs olundu. Səfərbərlik xidmətinin vəzifəli şəxsi isə rüşvət alan yerdə saxlanıldı. Arvadını polis şöbəsində güllələyən polis işçisinə də hökm oxundu. Ölkənin kriminal mənzərəsi. Belə, diqqətiniz bizdə olsun, indi təfərrüatı ilə olacaq. Avropa İttifaqı Ermənistan üçün ayırdığı 2,6 milyard avro həcmində iqtisadi yardım paketi eyni şərtlərlə Azərbaycana da təklif etsin. İstər qrant, istərsə də kredit. Burada bərabərlik olmalıdır. Çünki işğaldan əziyyət çəkmiş ölkə bizik. Prezident İlham Əliyev İspaniyanın EFE İnformasiya Agentliyinə müsahibəsində belə deyib. Dövlət başçısı müsahibədə bəzi məqamlara toxunub. Son dövrdə Ermənistandan Qarabağın ərazisinin statusu ilə bağlı heç bir bəyanat eşidilməyib. Əfsuslar olsun ki, bu fikirləri bəzi digər ölkələr, onların yüksək səviyyəli nümayəndələri səsləndirir. Prezident İlham Əliyev belə deyib, bildirib ki, status məsələsinə qayıtmaq mümkün deyil, status yoxdur və hər kəs bu məsələni unutmalıdır. Son dövrdə Ermənistandan Qarabağın ərazisinin statusu ilə bağlı heç bir bəyanat eşidilməyib. Əfsuslar olsun ki, bu fikirləri bəzi digər ölkələr, onların yüksək səviyyəli nümayəndələri səsləndirir. Prezident İlham Əliyev belə deyib, bildirib ki, status məsələsinə qayıtmaq mümkün deyil, status yoxdur və hər kəs bu məsələni unutmalıdır. Bugün müharibə bitəndən və münaqişə öz həllini tapdıqdan sonra bu təkcə mənim mövqeyim deyil. Bu, dünyanın, beynəlxalq ictimaiyyətin əksər hissəsinin mövqeyidir ki, artıq mövcud olmayan qurumun status haqqında danışmağın yeri yoxdur. Çünki Dağlıq Qarabağ mövcud deyil. Bizim ərazimizdə belə inzibati vahid yoxdur. Bu il iyulun 7-sində mən Azərbaycan iqtisadi zonalarının yeni konfigurasiyası ilə bağlı fərman imzaladım. Biz iki iqtisadi zona, Qarabağ və Şərqi Zəngəzur iqtisadi zonalarını yaratdıq. Və onlar bütün bu ərazini əhatə edir. Dövlət başçısı Ermənistanın təqdim etdiyi mina xəritələrinə də diqqət çəkib. Həmin xəritələrin dəqiqliyi yalnız 25%-dir. Ermənistan dəqiq xəritələri təqdim edəcəyi halda Azərbaycan buna adekvat cavab verəcək. Prezident İlham Əliyev Ermənistanın daha bir yalanına diqqət çəkib. Ermənistan və bəzilərinin müharibə əsirləri adlandırdıqları müharibədən sonra saxlanılıb və artıq həbsdə olanlar bu kateqoriyaya daxil deyillər. Bu adamlar işğaldan azad olunmuş ərazilərə noyabrın sonunda müharibənin başa çatmasından və Ermənistanın kapitulyasiya aktını imzalamasından 2 həftə sonra göndərilənlərdir. Onlar azad etdiyimiz ərazilərdə dekabrın əvvəlində saxlanılıblar. Bunlar 62 nəfərdən ibarət olub və onların bəziləri cinayət törədiblər. Onlar bizim hərbiçilərimizə hücum edib və 4 nəfəri qətlə yetiriblər. Yəni, bunlar müharibə əsirləri deyil. Jurnalistin Ermənistanın baş naziri Paşinyanla bir araya gəlməyə niyyətiniz varmı? Sualına cavabında isə biz buna hazırıq. Ermənistan tərəfi də hazır olandan sonra görüş baş tuta bilər cavabını verib. Mən hazıram və mövqeyimi artıq ifadə etdim. Ermənistan tərəfi hazırdısa, mən də hazıram. Bizim bir görüşümüz olmuşdu və o, Rusiya prezidenti Vladimir Putinin dəvəti əsasında bu ilin əvvəlində üç tərəfli formatda keçirilmişdi. Mən cənab Paşinyanla o hazır olanda istənilən zaman danışmağa hazıram. Beləliklə, mən bu müzakirələrə açıqam və hesab edirəm ki, bu müharibənin bitdiyinin və həmin səhifənin çevrildiyinin yaxşı göstəricisi ola bilər. Bu, çox vacibdir.
This is very important. Prezident İlham Əliyev Avropa İttifaqından gözləntilərini də açıqlayıb. Dövlət başçısı hazırda müxtəlif səviyyəli rəsmilərin Avropa İttifaqı ilə təməsdə olduğunu deyib. Bildirib ki, Avropa İttifaqı Azərbaycana delimitasiya, kommunikasiyaların açılması və post-müharibə dövründə inkişaf məsələlərində yardım edə bilər. Dövlət Təhlükəsizlik Xidməti Ermənistana casusluq edən şəxsi həbs edib. Məlumata görə 45 yaşlı Aydın Zəkiyev ölkənin suverenliyi, ərazi bütövlüyü, toxunulmazlığı və müdafiə qabiliyyətinin zərərinə casusluq edərək Ermənistan xüsusi xidməti orqanı nümayəndələrini Azərbaycana qarşı düşmənçilik fəaliyyəti həyata keçirib. İstintaq zamanı o da məlum olub ki, Aydın Zəkiyev üçüncü dövlətin ərazisində olan şəxslər vasitəsilə Azərbaycan silahlı qüvvələrində şəxsi heyətin komplektləşdirilməsinin xüsusi halları ilə bağlı əldə etdiyi məlumatları düşmən tərəfi ötürüb. Ölkədə etnik zəmində qarşıdurma yaratmağa hesablanan və əvvəlcədən məqsəd yönlü şəkildə hazırlanaraq xüsusi mətnlər şəklində göndərilən həqiqəti əks etdirməyən məlumatların yayılmasına təşkil etməklə Ermənistan xüsusi xidmət orqanına kömək edib. Aydın Zəkiyev cinayət məcəlləsinin dövlətə xəyanət maddəsi və digər cinayət faktlarına görə məsuliyyətə cəlb edilərək məhkəmənin qərarı ilə həbs edilib. Cinayət işi üzrə istintaq əməliyyat tədbirləri davam etdirilir. Səfərbərlik xidmətinin vəzifəli şəxsi isə rüşvət alarkən həbs edilib. Baş prokurorluğun məlumatına görə Hacı Qabul rayon şöbəsinin həqiqi hərbi xidmətə çağırış bölməsinin baş məsul icraçısı Rauf Həmidov ölkə xaricində olan rayon sakini 24 yaşlı Şamil Əliyevin hərbi həkim komissiyası tərəfindən təkrar tibbi müayinədən keçirilməsini növbəti çağırışa dək təxirə salınmasına təşkil etmək müqabilində onun atasından rüşvət alıb. Rauf Həmidova cinayət məcəlləsindən elə rüşvət alma maddəsi ilə ittiham elan edilib və barəsində həbs qəti imkan tədbiri seçilib. Ayrıbaq xəbərə baxırsınız və biz davam edirik. Uzun müddət ölkəsindən kənarda qalan və barəsində qiyabi olaraq həbs qərarı verilən Gürcüstanın sabiq prezidenti Mixail Saakaşvilinin qayıdışı dövlət çevrilişinə cəhd kimi qiymətləndirilib. Eks dövlət başçısının qurtuluş yolu isə əf yaxud Ukraynaya ekstradisiyada görülür. Hakim partiyanın sədri Saakaşvilinin həbsinin hökumətin Ukrayna ilə münasibətlərinə təsir etməyəcəyini desə də, rəsmi Kiyevin öz vətəndaşını müdafiə edəcəyi açıqlaması iki ölkə arasında əlaqələrin gələcəyini sual altında qoyub. Gürcüstanın sabiq prezidenti Mixail Saakaşvili ötən gün vətənində həbs edilib. Ona qarşı bankir Sandro Qirkvilyalinin qətli və deputat Valeri Gelaşvilinin döyülməsi ittihamları üzrə iş açılıb. Bir iş üzrə 6, digər üçün 3 il həbsə məhkum edilən eks-prezidentin əhvi isə müşkül görünür. Hakim Gürcü Arzusu Partiyasının sədri İrakli Kabaxidze Saakaşvilini dövlət çevrilişi və ixtişaşlar törətmək cəhdində ittiham edib. Ölkənin hazırki prezidenti Salome Zurabeşvili isə Saakaşvilini əhv etməyəcəyini bildirib. Gürcüstanın hüquq mühafizə orqanlarına yüksək səviyyədə əməliyyat keçirdiklərinə görə təşəkkür edirəm. Əməliyyat ölkədə dövlət institutlarının dağılmadığını, əksinə daha mükəmməl işlədiklərini bir daha sübuta yetirib. Bir ölkənin prezidentinin ictimaiyyət qarşısında həbs edilməsi ürək açan bir məsələ deyil, amma qanun qarşısında hamı eynidir. Saakaşvili beynəlxalq tərəfdaşların tövsiyələrinə zidd olaraq sabitliyi pozmaq üçün Gürcüstana gəlib və qanun qarşısında da cavab verməlidir. Zurabişvilinin açıqlamasına münasibət bildirən Saakaşvilinin vəkili Beka Vasilaya vəziyyətin dəyişə biləcəyini, eks-prezidentin taleyinin siyasi iradədən asılı olduğunu deyib. Digər çıxış yolunun Ukraynaya ekstradisiya olduğunu deyən hüquq müdafiəçisi prosesin uzun çəkəcəyini və bunun üçün Ukrayna hakimiyyətinin Gürcüstana sorğu göndərməli olduğunu əlavə edib. Saakaşvilinin xanımı Liza Yasko hüquqi yardım göstərilməsi ilə bağlı artıq rəsmi Kiyevə müraciət ünvanlayıb. Bu arada Ukrayna konsulu ilə görüş tələb edən Saakaşvili aclıq aksiyasına başlayıb. Ombudsman Nino Lomjariya sabiq dövlət başçısının ona qarşı irəli sürülən ittihamlarla razılaşmadığını və özünü siyasi məhbus hesab etdiyini bildirib. Saakaşvili həbsxanadan xalqa məktub ünvanlayıb. İnsanları yerli bələdiyyə orqanlarına səs verməkdə iştirak etməyə çağıran eks-prezident özünün və ölkənin azadlığının növbəti günlərdə əhalinin fəallığından asılı olduğunu deyib.
Nazirin təklifi uşaqlar mümkün qədər erkən yaşlarda öyrənməyə başlasınlar. Valideynlərin narazılığına səbəb oldu. Hələ balacadılar, hələ oynamaq istəyirlər. Bu yaşda uşağı niyə yoraq? Məsələnin əsil mahiyyəti bəlli oldu. Təhsil naziri Emin müəllimin qeyd etdiyi ki, təhsildə yaşın aşağı indirilməsi təklifi nəyə əsaslanır? Bəli, ötən axşam açıqlanan təklif böyük səs-küyə səbəb oldu və demək olar ki, sosial şəbəkələrdə hər kəs bu təklifə müzakirə edirdi və bugün biz məsələnin əslini öyrənmişik, odur ki, diqqətiniz bizdə olsun. Bir qədər sonra təqdim edəcəyik süjetimizə. Hələlik günün koronavirus statistikasını təqdim edəcəyik. Son sutqada infeksiya 684 yeni yoluxma faktı qeydə alınıb, 2060 nəfər sağalıb, 16 nəfər dünyasını dəyişib və son sutqada koronavirus əleyhinə 60630 vaksin vurulub, ümumi peyvəndlərin sayı 8683990 olub. Bakı-Qazax magistralının Hacıqabıl rayonu ərazisindən keçən hissəsində sərnişin avtobusu qəzaya düşüb. Ağdam-Bakı xətti üzrə hərəkət edən Mercedes markalı sərnişin avtobusu həmin yolda təmir işləri aparan texnika ilə toqquşub. Qəza zamanı arxadan gələn KAMAZ markalı avtomobil də sərnişin avtobusuna çırpılıb. Təbibin məlumatına görə hadisə zamanı 12 nəfər xəsarət alıb. Onların hamısı Şirvan rayon mərkəzi xəstəxanasında yerləşdirilib və xəsarət alanlardan hələ ki 4-ünün adları açıqlanıb. Bunlar 60 yaşlı Rahilə Quliyeva, 55 yaşlı Məhəbbət Niyazova, 55 yaşlı Hökümə Hüseynova və 20 yaşlı Elnur Qasımovda. Digərlərinin şəxsiyyəti dəqiqləşdirilir, faktla bağlı araşdırma aparılır. Bakıda intihara cəhd olub. Binəqədi rayonu Səttar Bəhluzadə küçəsi 23 ünvanında yerləşən yataqxana binasında bir qrup sakin yaşadıqları binanın damına çıxaraq intihara cəhd edib. Hadisə yerinə polis və Fövqəladə Hallar Nazirliyinin əməkdaşları cəlb olunub. Polis əməkdaşlarının operativ müdaxiləsi və ailə ilə aparılan izah edici söhbətlər nəticəsində onları fikirlərindən daşındırmaq mümkün olub. Həmin şəxslər xüsusi riskli xilas etmə xidmətinin xilas ediciləri tərəfindən təhlükəsiz qaydada binanın damından endiriliblər. APA-nın məlumatına görə ailə üzvlərinin intihara cəhd etmə səbəbi yaşadıqları binanın sökülməsidir. Polis şöbəsində arvadını güllələyən polis əməkdaşı ilə bağlı qərar verilib. Binəqədi rayon məhkəməsində keçirilən prosesdə Nizami rayon polis idarəsinin post patrul xidmətinin əməkdaşı İsmail Məmmədovun təqdimatına baxılıb. Hakim İsmail Məmmədovun 3 ay müddətinə həbs olunması barədə qərar verib. Xatırladaq ki, oktyabrın 1-i səhər saat 9 radələrində Nizami rayon polis idarəsinin əməkdaşı polis nəfərin İsmail Məmmədov xidmətdə olarkən həyat yoldaşı xanım Məmmədovanın ailə münaqişəsi zəminində ondan 24-cü polis şöbəsinə şikayətə gəldiyi barədə məlumat alıb və o dərhal şöbəyə gəlib və üzərində olan xidməti silahdan atəş açaraq həyat yoldaşını orada qətlə yetirib. Faktla bağlı cinayət məcəlləsinə xüsusi amansızlıqla qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanıb. Abşeronda narkotik satan şəxslər saxlanılıb. Hökməli qəsəbəsində yaşayan Ramin Qasımov və əvvəllər məhkum olmuş Rəfail Şükürov tutularaq istintaqa təqdim ediblər. Qasımovun üzərindən 11 qram heroin və 13 qram metamfetamin, Şükürovdan isə 2 qram heroin və 43 qram qurudulmuş marixuana aşkarlanaraq götürülüb. Hər iki şəxs ifadələrində narkotik vasitələrin satışı ilə məşğul olduqlarını etiraf ediblər. Faktlarla bağlı araşdırma aparılır. Və anonsunu etdiyimiz mövzu. Ötən gündən hər kəs təhsil naziri Emin Əmrullayevin təklifini müzakirə edir. Deməli, nazir bildirib ki, məktəbə çağırış yaşının 6 deyil, 5 yaşa endirilməsi daha effektli olacaq. Hər kəs elə zənn etdi ki, nazir uşaqları 5 yaşından 1-ci sinifə çağırılmasını istəyir. Əslində, açıqlamanın belə əksədə doğurması normal idi, amma bugün bəlli oldu ki, məsələ tam başqa idi. Əslini öyrənmişik, baxaq. Qarşımızda deyilən çağırışlardan biri məktəbə başlama yaşıdır. Yəni, zənnimcə hələ də gecdir, 6 yaşda başlayırıq. Təbii ki, bunun
85% əhalini götürsək, yəni onun 5 yaşına qədər azaldılması zərurəti, yəni ideal şəkildə düşünməli. Mən düşünürəm ki, bunun azaldılmasına çalışmalı ki, uşaqlar mümkün qədər erkən yaşlarda öyrənməyə başlasınlar. Bu çıxışa sosial şəbəkələrdə əksəriyyətin reaksiyası eyni oldu. Necə olur 5 yaşında birinci sinif 4 yaşında hazırlıq? Oxşar fikirlərə şəhərdə apardığımız sorğuda da rast gəldik. Hələ balacadılar, hələ oynamaq istəyirlər. Bunun 4 yaşı var. Bu 1 ildən sonra məktəbə necə gedəcək? Bunu bağçaya güclə qoyuruq. Məqsədə uyğun deyil o. Mən isə qabiliyyəti zəifdir. Uşaqların məktəbdə oturub, belə deyək də, məktəb həyatını yaşamaq olar hazır deyirlər. Yəni 6 yaşdan normaldır da, yəni o yaşda uşağı niyə yoraq axı? Uşağa zülm eləmək olur da, belə deyək. Yəni parkaza da yəni belə marağı var. Dərsə marağı. Ay, yox, yox. Oyuncaqlarla oynamaq istəyirsən, yoxsa məktəbə getməyi? Oynamaq. Uşaqların yaş səviyyəsinə uyğun olmayaraq proqramda salırlar. Onlara əzbərsizlikdən başqa bir şey vermir. Amma əslində məsələ cəmiyyətin düşündüyü kimi deyil. Daha dəqiq desək, Təhsil Nazirinin təklifi birinci sinifə gedən uşaqlara şamil olunmur. Hal-hazırda Azərbaycanda məktəbə hazırlıq qrupları, təəssüflər olsun ki, təhsilin bir pilləsi olaraq götürülmür. Məktəbə hazırlıq qruplarında şagirdlər 5 yaşdan cəlb edilir. Yəni bu Azərbaycan təhsili üçün yeni bir ifadə deyil. Onsuz da bizim şagirdlərimiz gedirdilər. Sadəcə olaraq hörmətli Təhsil Naziri Emin müəllimin qeyd etdiyi ki, bu artıq təhsilin bir pilləsi olaraq qəbul edilsin. Yəni məktəbə hazırlıq qrupları təhsilin bir pilləsi olaraq qəbul edilərsə, artıq bizim şagirdlərimiz 5 yaşdan etibarən məktəbə hazırlıq qruplarına yox, 0-cı sinifə qəbul edilmiş olacaqlar. Bu 1-ci sinif deyil. Xeyr, bu bir mənalı şəkildə 1-ci sinif deyil. Başqa sözlə icbari təhsil, yəni nazirin irəli sürdüyü təklif qüvvüyə minsə, uşaqlara birinci sinifdə öyrədilən ilkin bilik və bacarıqlar məhz 5 yaşında tədris olunacaq. Bu da ümumi təhsilin keyfiyyətinə müsbət təsir göstərəcək. Hazırda dünyanın əksər inkişaf etmiş ölkələri bu metoddan yararlanaraq istədikləri nəticəni əldə edib. 5 yaşdan etibarən məktəblərə cəlbi tətbiq etsək, bu orta təhsil məktəblərində tədris yükünü azaldacaq. Artıq bu 11 il yox 12 il arasında bölüşəcək. Bu da kifayət qədər informasiya yükünü azaldacaq. Dünyanın heç bir ölkəsində birinci sinifdə şagirdlərə həm hərfləri yazmağı, oxumağı, ardıcan isə sürətli oxumağı öyrətmirlər. Qeyd edək ki, hazırda ölkədə 90 min şagird məktəbə qədər hazırlıq qruplarında təhsil alır. Təklif reallaşarsa, bütün məktəblərə şamil olunacaq və bu da 165 min uşağın hazırlıq qruplarına cəlb olunması deməkdir. Gündüz Vaqifoğlu, Feruz Rasimoğlu, ARB Xəbər. Və bu da belə, bununla da biz buraxılışımızı yekunlaşdırırıq. Kanalı dəyişməyin, diqqətinizə görə minnətdaram.